Agah olmayan dindar, agah olmayan bir namaz qılan, ibadət əhli, zikr əhli, dua əhli, agah olmayan adam dinin işinə yaramır, Allahın işinə yaramır. Bu belə qeyradi bir şeydir, deyilir. Tarixi təhlil eləsəz, görəcəksiniz ki, agah olmayan dindarlar hansı fitnələri çıxardıblar. İblis həmişə öz işini agah olmayan dindarların əliylə görür. Ona görə bir dindar üçün ən mühüm mövzu axirət zamanda budur ki, mən öz dinimdə agah şəkildəyəm, yoxsa yox. Agahlığım var, yoxsa yox. Çünki iblisin seçdiyi insanlar, ki işini onların əliylə görəcək dində, dinin içində, onlar agahlığı olmayan namaz qılanlardır. Ki, tarix boyda onların vasitəsilə böyük-böyük fitnələr çıxıb dində.